ömür bağına mən dert düzmüşəm. Bəxt əfərəm deyə deyə, sığışmışsan yerə, göyə, yol göstər, yol göstər qəlbinə köçün, könlün boş qalmasın deyə. Qəlbini oyan olmuşam, dərdinə həyan olmuşam, eşqə susayan olmuşam, gözlərin dolmasın deyə. Saçlarında dən olmuşam, gözlərində çən olmuşam, köçüb səndə sən olmuşam, ümidi solmasın deyə. Dindiribsən dil açmışam, yolun üstə gül açmışam, hər gün, hər gün yanına qaçmışam, dərd könlün almasın deyə. Şəlalə belə sevmişəm, bənzədif gülə sevmişəm, sevəndə elə sevmişəm, yar mənsiz qalmasın deyə. Sevəndə elə sevmişəm, yar mənsiz qalmasın deyə. Qoşuluyor.